Türkiyənin Xarici İşlər Nazirliyi son günlərdə Dağlıq Qarabağ ətrafında baş verən hadisələrə münasibət bildirib. Nazirliyin yaydığı bəyanatda bildirilir: "Əsas məsələ Rus sülh məramullarının Laçın dəhlizində hərəkətə icazə vermək roludur. Buna görə Azərbaycandan icazə alınmalıdır. Qarabağ Azərbaycanın torpağıdır. Sabah hər hansı bir status qərarı müəyyənləşsə, bu yenə Azərbaycanın sərhədləri daxilində olacaq." Buna görə Azərbaycandan icazəsiz bunları etməməsi lazımdır. Siz sülh məramlı olaraq varsınız. Kimlərin gedib gələcəyi məsələsində qərar verməyin məsuliyyəti sizdə deyil. Biz ayrıca olaraq Qarabağdakı sülh məramlı qüvvələrin statusuna dair anlaşma imzalanması üçün Rusiyanı təşviq edirik.